Əfqanistan şimalındakı Bel əyalətində Taliban yaraqlılarının hərbi kervana silahlı hücumu nəticəsində 2 nəfər ölüb. Bel İl Şurasının sədri Muhammed Afsal Hazid mətbuata verdiyi açıqlamada silahlıların Bel Cüzcan magistralındakı hərbi kervana hücum etdiyini söyləyib. Hücumda bir mülki şəxsin və bir hərbiçinin öldüyünü bildirən Hazid, hücumun ardından davam edən qarşı durmada Talibanın da ağır itki verdiyini söyləyib. Hələlik Talibandan heç bir açıqlama verilməyib.